Sürük hücumu təhlükəli alına bilər Medina. Rəqibin qarşısı kəsməyə çalışır. Qapı qarşısı ötürmə. Maksim. Topu Vaci. Kadi ilə oynadı. Kadi sağ cata. Şeydayev var. Həm istiqamət ötürmə. Şeydayev çatdı. Cilatı topa. Şeydayev. Şeydayev sağ canlı rəli. İrcəl meydan çözü. Laxo. Şeydayevin ötürməsi. Ama hara. Düz. Burada isə Kadi. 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 Oğuz Kvabena. Oğuz. Cəlmə zərbəsi qazana bilmədi. Nyonto. Nyonton ötürməsi gəl meydan çası tərəf. Bəhlul başı da uzaqlaşdırır ama top sürük futbolçuna tərəf gəlir. Şaruddin bir də zərbə. Şaruddin və top kapıdadır, top kapıdadır, top kapıdadır. Bədavi Abdullah Zubir, Ovusu top istəyir Zubir, Zubir. Ötürü top Ovusu, Ovusu, Ovusu.